Siz Neden? yeniden yazmışam da mənim izahlarımı da göndermişəm. Her şey hazırdır. Siz başkasının icmanını yiyirsiniz ki. Yok, başkasının icmanı yok. Sizinkini tapmırdım. Daha yeni baktım, taptım sizinkini. Yani Mən onlar da ben bir iki dediğim defa gibi. göndermişim özde. Aha, bak kimse attı mənim icmalımı. Aha, buyurun. Kim özünü Muamele. təqdim etmək istəyir? Buyursun. Sərbəst, canlı. Onsuz saat 9'da da obri grupumuzun dersi var. Kim təqdim etmək istəyir? Buyursun. Canlı özünü təqdim etmə. Buyurun, özünüzü təqdim edin. Yani baştan özünü təqdim eləmədən başlayıram, değil mi? Bəli, müsahibədəsiniz, salamlaşırsınız və başlayırsınız özünüzü təqdim etməyə. Yaxşı. Salam. Mənim müsahibə mərhələsinə dəvət etdiyiniz üçün və öz dəyərli vaxtınızı mənə sərf etdiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Mən Məmmədova Solmaz Xəqani qızı, Azərbaycanın gözəl, mənzərəli, sakit təbiəti ilə seçilən şimal-qərb bölgələrindən olan Qax rayonundan gəlmişəm. 1984-cü ildə Qax rayonu Dəymədağlı kəndində anadan olmuşam. Orta təhsilimi həmin kənddə şəhidimiz İftixar Məmmədovun adını daşıyan tam orta məktəbində almışam. 2002-ci ildə Bakı Sənaye Pedagoji Texnikumunun İbtidai Təhsil Fakültəsinə daxil olmuşam. 2005-ci ildən İbtidai Sinif Müəllimi üzrə tam kursu bitirmişəm. Elə həmin ildən də Qax rayon Şıxlayken İbtidai Məktəbində İbtidai Sinif Müəllimi olaraq fəaliyyətə başlamışam. Hal-hazırda da həmin kənddə müəlliməm. 19 illik pedaqoji təcrübəm var. Fəaliyyət göstərdiyim illər ərzində həmişə çalışmışam ki, vətənpərvər, humanist və demokratik olum. Müasir təlim metodlarını yiyələnmiş, bu metodları öz dərslərimdə tətbiq etməyə çalışıram. Elm və Təhsil Nazirliyinin təşkil etdiyi bir sıra təlimlərdə və seminarlarda böyük həvəslə iştirak etmişəm və sertifikatlar qazanmışam. Müəllimlərin diaqnostik qiymətləndirilməsində iştirak etmişəm. Müəllimlərin sertifikasiya imtahanının birinci test mərhələsi uğursuz olub, ikinci mərhələsində uğur qazanmışam və hal-hazırda sizinlə müsahibə mərhələsindəyəm. Və ümid edirəm ki, müsahibə mərhələsindən də uğur qazanıb, yeni tədris ilində öz körpə fidanlarımın yanına böyük bir iş həvəsi ilə qayıdacağam. Fəaliyyət göstərdiyim illər ərzində ümummilli liderimiz Heydər Əliyevin kəlamını həmişə özümə şüar seçmişəm. Heydər Əliyev demişdir: "Mən dünyada müəllim adından şərəfli ad tanımıram. Sənətimlə, peşəmlə fəxr edirəm. Nə yaxşı ki, müəlliməm. Ey hörmətli müəllim, hər könüldə yerim var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların gülü, çiçəyi solmaz. Dünyada sənin qədər varlı bağban tapılmaz. Bağban biz müəllim, əkdiyimiz ağaclar isə bizim yetişdirdiyimiz şagirdlərdir. Mən daim axtarışda olan müəllim hesab edirəm özümü. Yaxşı ki, müəlliməm, sənətimi sevirəm, ailəliyəm, bir övladım var. Diqqətinizə görə təşəkkür edirəm." Mərve, təşəkkür edirəm sizə. Amma sonda deməyinizə ehtiyac yox idi. Ailəliyəm, bir övladım var. Onu demək istəyirdiniz, əvvəldə deyərdiniz. Sonda deməyin elə də yəni mənasız çıxılır mənimə. O siz üçün yekun vurulur. Yekunda əvvələ qayıtırsınız. Onda diqqətli olarsınız. Yaxşı mənimə, sizə suallar verirəm. Kurikulum ölkənizdə hansı yeniliklər gətirdi? Ölkəmizdə bir çox yeniliklər gətirdi. Yəni şagirdlərin daha da özgüvənliyini artırdı. Şagirdlərin daha da fikirlərini aydın, səlis deməsinə gətirib çıxardı. Yəni Yəni kurikulum şəxsiyyət Şagirdlik önlüyünü gətirdi. yönünü getirdi ve kurikulum nece yekunlaştırım cümlemi. Mənim şagirdə subyekt kimi baxmağı gətirdi. Ondan sonra Evet. demokratik üslubda dərs keçirməyi gətirdi. Birisi də əvvəllər avtoritar üslubda müəllimlər dərs keçirdilər daha çox. İndi demokratik üslubdadır. İnteraktiv təlimi gətirdi. Həyati bacarıqların inkişaf etdirilməsini ön plana çəkdi. Bunları deyə bilərsiniz mənimə. Yaxşı, Evet. mənimə, deyin görək, sinifimizdə xaos yaranarsa buna səbəb nə ola bilər?
Sinifimizdə mən elə bir şərait yaratmaram. Əgər yaranarsa, bu səsküylü dərs üçün olardı. Yəni dərsdə olayını elə bir şey necə yekunlaşdırmayı. Yəni bu dərs üçün olan Müəllim. səs üküyü Yəni olardı. müəllim Yəni tərəfindən dərs ayrı işgüzar səsçi ola bilər müəllimə. Deyəcək ki, müəllim Olsun tərəfindən sözünü. İç güzel kokuyorlar bəli. ay sağ olun. Müəllimə deyəcəksiniz ki, mənim dərsimdə xaosun olması yol verilməzdir. Nəyə görə? Çünki sinifimizin qayda və proseduraları var. Və ya belə deyək ki, ümumiyyətlə laf et, sinif rəhbəri olmasanız belə də hər müəllimin öz qaydaları olur, qanunları olur və şagird bilir ki, müəllimin dərsi necə keçir. Yəni xaosun olması mümkün deyil. Xaos deyilsiz nədir müəllimə? Boş dərsin olması, belə deyək, şagird artıq dərsə maraqlı deyil və səs-küy salırlar. Odur xaos. Siz də deyəcəksiniz ki, xaosun olması mümkün deyil. Çünki mənim dərsimin öz qayda və proseduraları var. Mənim dərsimdə səs-küy ola bilər. Bu isə işgüzar səs-küy olacaq. Biz də bilirik ki, müəllimə, biz də bilirik ki, belə deyək ki, işgüzar səs-küy zamanı və yaxud da ki, qrup işləri zamanı səs-küyün olması normal bir haldır. Aydın Bəli, görünmə. bəli, iş görmək mümkün, bəli. Müəllimə, əgər də direktor sizin geyim tərzinizə görə də tənqidlə yanaşsa, sizi tənqid etsə, nə edərsiniz? Geyiminizə qarşı sizi tənqid etsə. Hər bir müəllimin öz məktəbli geyimi olmalıdır. Yəni mən o qaydaya, o yəni direktorun mənə o sözü deməsinə mən yol vermərəm. Yəni müəllimin öz məktəbli geyimi olmalıdır. Məktəbli geyimində saç düzümü, paltarı hamısı məktəbə uyğun olmalıdır. Yəni mən direktorun mənə nəsə deməsinə mən yol vermərəm də yəni. Öz Mənə geyimimə görə yol vermərəm yəni. orada siz dediniz ki, deməli hər bir müəllimin özü məktəbli geyimi olmalıdır. Elə yox müəllimə. Hər mədəni davranış qaydaları var. Düzdür, orada şərt deyil, sırf elmi cümlələrlə özünüzü əlbəttə ki, vəziyyətdən çıxarda biləcəksiniz. Deməli müəllimə, Evet. hər bir müəllim öz geyiminə, davranışına fikir verməlidir. Biz bilirik ki, etik davranış Evet. qaydalarında da belə bir şey var ki, mədəni davranış qaydasıdır. Və bu zaman müəllim geyiminə kimi fikir verməlidir. Və bəli, razıyam sizdən, hər bir müəllimin özünün işə uyğun geyimi olmalıdır ki, məsələn, həmin formanı çox təəssüf ki, müəllimlər üçün forma yoxdur. Amma elə müəllimlərimiz var ki, onlar könüllü olaraq özlərinə məktəb üçün bir forma belə deyək də tikdiriblər. İnşallah mən də gələn ilərdə sən orta məktəbdə ki işləsəm, mən universitet müəlliməsiyəm, bizdə azad da geyim. Hətta məsələn universitetdə bilirsiniz də qısa da geyinmək olur. Lakin məsəl üçün mən yenə də geyinirəm, nə olsun olur. Amma ki, yəni mən o müəllimliyi adımı gözləyirəm hər zaman. Amma bizdə universitet sərbəstlikdir. Bilirsiniz də universitetdə elə şeyə qadağa yoxdur. Lakin insan özündən çox Evet. savadlıdır. Amma məktəbdə də mən dəfələrlə görmüşəm ki, bəzi müəllimlər hələ də geyimlərinə fikir vermirlər. Bu heç də düzgün deyil. Və siz də orada Evet. deyirsiniz ki, mən əlbəttə ki, geyimimə hər zaman fikir verirəm və düşünmürəm ki, direktor nə zamansa məni geyimimə görə tənqid edər. Bəli. Evet. Məsələn, mən də həqiqətən mən indi inşallah istədiyim məktəblər yaxşı məktəblərdir. İnşallah ora getsəm mən də özüm düşünürəm ki, hansısa bir formanı özüm üçün tikdirəcəm. Həm belə deyək, maddiyyat baxımından yaxşıdır müəllimə. Bir formam var, yəni rasxod olmayacaq. Bir forma geyinəcəksən, həm də ki, seçiləcəksən. Nəyi pisdir ki? Bir də inşallah Bəli. müsahibəyə gedəndə sormaz müəllimə. Mən sizə deyəcəm geyim tərzi. Qara yupka, ax köynək və yaxud da istəyirsiniz qara jiletdə geyinə bilərsiniz. Çox gözəl, çox da səliqəli görünür. Yəni rəngarəng Mən onsuz geyinməyin. Mən məktəbə işə gedəndə də həmişə ağ kofta, qara yufka, yəni kalsuzdan da O elə istifadə geyinir edirəm. bir də. Mənim odur. Düşünürəm ki, müsahibəyə gedəndə elə giyinəcəm. İnşallah müəllimə, inşallah. Saçlarımız səliqəli, geyimimiz səliqəli. O görünüşdə gedərik. Müəllimə, sonra başqa danışmaq istəyən müəllimlərimiz var mı? Sağ olun, Mermin. Təşəkkür edirəm. Saadət İbrahimova var. Saadət müəllimə, danışmaq istəyirsiniz? Axşamınız xeyir olsun, Mermin. Hər vaxtınız Necəsiz? xeyir olsun müəllimə. Təşəkkür edirəm. Sağ olun. Mermin, mən bu qrupa deməli, avqust 1-2 qrupuna daxil eləmişdiniz. Link gəldi, nəsə
Məlum, bu Necə? bizim ödənirsiz könüllü müsahibəmizdir. Bizim birazdan Bəli. iştirakımız saat 9-da başlayacak. Sadəcə könüllü müsahibədir. Kim iştirak Bəli. etmək istəyirsə könüllü müsahibədir. İştirak edir və biz onlara dəstək oluruq. Və siz Arzu bilirsiniz, müəllimə, üzr inşallah. istəyirəm. Bizim o YouTube üzr istəyirəm, çox üzr istəyirəm. Bizim o YouTube dərslərimiz saat 10-da başlayır, eləmi müəllimə? Mən arada girə bilmədim. Bəli, Telefonda problemlər var. bəli. Bəli, saat Kızımın 10-da. 10-da. özünü Tamam. təqdim etmə hazırlamışam. Keçən dəfə Buyurun. təqdim elədim, tələsdim. Buyurun. Amma kameram açılmır müəllimə. Olar mı kamerasız? O biri kızımı qrupa daxil eləməmisiniz kızımın telefonunu. Yaxşı mənim. Başlayın. Buyurun Mən İbrahimova Səadət İsa qızı 1976-cı ildə Şəmkir rayonu Sabirkənd kəndində anadan olmuşam. Orta təhsilimi Söhrab Rüstəmova adına Sabirkənd tam orta məktəbində almışam. 1993-cü ildə həmin məktəbi bitirib, 95-ci ildə Azərbaycan Dövlət Dillər Universitetinə İngilis və Alman fakültəsinə daxil olmuşam. 2000-ci ildə həmin təhsil pilləsinin bakalavr səviyyəsini bitirmişəm. 2001-ci ildə Söhrab Rüstəmova adına Sabirkənd tam orta məktəbində pedaqoji fəaliyyətə başlamışam. Hal-hazırda həmin məktəbdə ingilis dili müəllimi kimi fəaliyyət göstərirəm. İşlədiyim illər ərzində vicdanlı, vətənpərvər, demokratik olmağa çalışmışam. Müasir təlim metodlarına yiyələnmiş bu metodları öz dərslərimdə tətbiq etməyə çalışmışam. İşlədiyim müddətdə Elm və Təhsil Nazirliyinin təşkil etdiyi bir sıra təlimlərdə iştirak etmiş, sertifikatlarla tərtib olunmuşam. O təlimlərin adını çəkməyə ehtiyacı var mı? Yadınızdansa bir ikisi deyil. Deyilsə, yəni məcbur deyilsə, əgər sizi Aha. imtihanda çaşdırarsa, yəni istəyirsə Bəli, məsələn, British konsulluğun təşkil etdiyi dil kurslarında, müəllimlərin təkmilləşmə kurslarında, kompüter kurslarında iştirak eləmişəm. Müəllimlərin diaqnostik qiymətləndirilməsi, müəllimlərin sertifikasiya imtahanı test mərhələsi zamanı uğur kazanmışam. Fəaliyyətim zamanı ümummilli lider Heydər Əliyevin bir kəlamını özümə şüar seçmişəm. Belə ki, ulu öndərimiz Heydər Əliyev demişdir, təhsil millətin gələcəyidir. Mən də gələcək nəsli vətənpərvər, milli dəyərlərinə hörmət edən şəxsiyyət olaraq yetişdirməyə çalışmışam. Şagirdlərimdən əksəriyyəti ali məktəblərdə təhsil alır və digərləri ilə hal-hazırda çiyin-çiyinə fəaliyyət göstərirəm. Gurur duymuşam şagirdlərimlə həmişə. Sənətimi sevmişəm, şagirdlərimi sevmişəm, müəllimlik peşəsini sevərək yiyələnmişəm. Öz təhsilimə hörmətim var və pedaqoji fəaliyyəti seçərək müəllimlik etik davranış prinsipləri daxilində öz işimi şərəflə yerinə yetirməyə çalışıram. Yəni, davam edə bilərəm müəllimə? Dinləyirəm Aha. Demək olar ki, dərs dediyim müddətdə həmişə çalışmışam ki, şagirdlərlə mehriban olum, humanist olum, onlarla demokratik üsulda dərs qurum, etik davranış qaydalarına riayət edeyim. Şagirdlərimin demək olar ki, çalışmışam ki, şagirdlərim mənə qarşı həmişə açıq olsunlar. Onlarla ikinci yəni valideyndən sonra həmişə çalışmışam ki, onlara daha mehriban olum. Həm təhsildə, həm də şagirdlərimlə dərsdən sonra çalışmışam ki, əlavə vaxtlarımda şagirdlərlə psixoloji söhbət aparım. Onların valideynlərlə sıx təmasda olum. Valideynlərlə ünsiyyət qurmağı çox sevirəm. Boş vaxtlarımda öz karyeramla məşğul oluram. Öz təhsilimi daha da genişləndirməyə, müəyyən biliklərə əsaslanmağa üstünlük vermişəm. Və mən onu da qeyd etmək istəyirəm ki, sertifikasiya imtahanında əldə etdiyim nəticə məmnun deyiləm. Çünki bu mənim səhətimdən irəli gəlir. Növbəti sertifikasiya test mərhələsində çalışacağam ki, daha yüksək nəticə əldə edim. Mən üzr istəyirəm. Orada cümləni düz qurmadınız. Nədə? Dediniz ki, mənim nəticəm aşağı olub, bu mənim səhhətimdən irəli gəlir. Yox, Onu səhhətim əvvəldə irəli gəlir. demirəm. Onunla bax, nəticəm aşağı olub. Belə deyə bilərsiniz. Heç deyirsiniz vurğulamayın. Neçə bal toplamışsınız? Olar mənim, olar. 40 bal. Heç vurğulamayın mənim. Heç yoxdur. Heç onu Olar vurğulamayın. mənim. Bəli mənim. Mən daha da Mən mənim mən bunu sualları verim. genişləndirmişəm. Mən sizə Bəli. suallar verim. Yaxşıdır, amma ki yəni həyəcanlanmadan qəşəng təqdim eləsəz problem yoxdur müəllimə. Bu ümumiyyətlə
telefon mənə deyil. Öyrənmənin hansı tərzləri var? Öyrənmənin vizual 4 tərzi var. Vizual, audio, deməli genetik, bir də Genetik mi? öyrən Kinestetik. Kinestetik. Kinestetik, bir də oxuyaraq anlama. Oxuyub anlama, düzü. Oxuyub anlama, bəli. Vizual, izah eləməyə ehtiyac var mı? İzah eləyəm hamısını müəllimə. Buyurun müəllimə, vizual nədir? Vizual görərək, şagirdlər məsələn, vizual görərək anlamaqdır, başa düşməkdir. Görərək, audio, bəli, göz yaddaşı daha yüksək olur. Audio dinləyərək daha çox mənimsəyir. Genestetik isə toxunaraq müəyyən bir məsəl üçün deməli müəyyən bir yenilik yaradaraq, toxunaraq fikrimi çatdıra bilmirəm, biraz həyəcanlanıram. Genetik müəllimə toxunaraq öyrənmədi. Toxunaraq, bəli, bəli. Yəni o bilirsiniz daha çox kimlərə aiddir? Gözdən belə deyək, zəif olanlara, bəli. Zəif olanlara, bəli, gözdən əlil uşaqlara, onlar toxunaraq öyrənirlər müəllimə. Oxuyub anlama isə yüksək səslə oxuyaraq başa düşür. Məsələn, hər hansı bir mətni yüksək səslə oxuyur və onu dinləyir və müəyyən qeydlər aparır özündə. Yəni bəli. Yaxşı. Biraz həyəcanlanıram arzu mənim. Mən eyib yox. Nə qədər çox danışsanız o qədər sizin xeyrinizdir. Mən həmişə demişəm ki, danışmaqdan çəkinməyin. Nə qədər çox danışsanız xeyrinizə. Mən bir sual verim sizə. Sinifdə dəstəkləyici mühiti necə təmin edirsiniz? Necə müəllimə? Aha. Eşidəmədim mən. Mən üzr istəyirəm. Dəstəkləyici mühiti necə yaradır? Dəstəkləyici mühiti çalışmışam ki, şagirdlərə şagirdlər arasında demək olar ki, ayrı seçilik yaratmayım. Hər bir şagirdin maraq və dairələrini nəzərə almışam. Şagirdlərin bilik səviyyələrini nəzərə almışam. Demək olar ki, şagirdlər arasında aşağı səviyyədə, orta səviyyədə, yüksək səviyyədə şagirdlər olub, elə bir dərsimi elə prosedural qaydada elə qurmuşam ki, hər bir şagirdin demək olar ki, müxtəlifliyi nəzərə almışam. Fərdi yanaşmışam. Yəni, ayrı seçilik yaratmaqda. Məlumət, gözəl insan. Dəstəkləyici mühit bilirsiniz də, dərs keçmək üçün normal şəraitin olmasıdır, sinif otağının. Bəli, sağlam mühitin yaranması. Məlumət, o dərs otağının sinifi, ağırlanlığı siz yaratmışsınız, əlbəttə ki, məktəb rəhbərliyi yaradır. Sizin üzərinizə düşəcək məlumət, sağlam psixoloji mühiti yaratmaq. Sağlam psixoloji mühit nədir? Yəni, sinifdə şagird səs-küy salmasın, xaos yaranmasın, dərs maraqlı keçir, şagirdləri ələ ala bilərsiniz, şagirdlərə empatiya hissi qura bilərsiniz, şagirdin səviyyəsinə marağına uyğun dərsi qura bilərsiniz. Dərs qılaram mən. Aha, təşəkkür edirəm məlumət. Təşəkkür edirəm. Sağ olun, mən. Başqa kim danışmaq istəyir? Kim danışmaq istəyir? Buyursun. Olar mı Arzu müəllimə? Hər vaxt növbədə olsun. Anur müəllimə təqdim etmək istəyirsiniz? Mən dünən təqdim etməni etmişdim. Aha, ona görə bir suallarına cavab verək. Bir də qarşıq suallar verəcəm müəllimə. Müəllimə, nəyə görə şagirdin hüquqlarını bilməlisiniz? Məcbursunuz ki, şagirdin hüququnu biləsiniz. Bəli, hər bir müəllim şagirdin də hüququnu bilməlidir, öz hüquqlarını da bilməlidir. Niyə? Çünki şagird öz hüquqlarını tələb elədiyi zaman biz onları cavablandırmalıyıq. Mütləq. Və ki, ola bilər ki, müəllimə, şagirdimizin hüququ tapdalana, biz müəllim olaraq onları müdafiə edə bilək. Bəli, bəli, bəli. Məsələn, bir situasiya sualı anır müəllimə. Bax, şagird gedir psixoloqun yanına. Olub məktəbdə belə bir hadisə. Şagirdlər gedib və psixoloqun yanına ki, bəs bizə hansısa bir mövzuda dəstək olur. Psixoloq onlara deyib ki, mən sizi tək-tək qəbul edə bilmərəm. Hamınız bircə gəlin, 5 dəqiqə vaxt ayırın. Amma uşaqlar da bunu istəmirlər. Çünki hərəsinin başqa-başqa problemi var. Bilirsiniz də, qrup şəklində psixoloji söhbət aparmaq qətiyyən olmaz. Bir şagirdin sirrini o biri biləcək. O da elə psixoloqla danışmanın nə mənası olur ki? Şagirdiniz gəlir, bunu sizə söyləyir ki, biz getdik, ya bizdən imtina elədi. Nə edərsiniz mənimlə? Nə edərsiniz? Mən özüm sinif rəhbəriyəm. Belə bir halla qarşılaşsam, onları tək-tək özüm qəbul edirəm. Tək-tək. Siz vaxt ayıraram. Psixoloq deyilsiniz. Mütləq psixoloji dəstəyi ehtiyacı var onda bu uşaqların, belə çıxır. Bəlkə də bu beşinin arasında nəsə bir problem baş verib, əgər elə bir şeydirsə. Aha, mən də bacardım. Mən sizə dedim, siz psixoloq deyilsiniz. Siz
siz daha geri çəkildiniz. Niyə geri çəkilirsiniz? Mən də psixoloqam. Mən müəlliməm. Mən müəlliməmsə, həm müəlliməm, həm siz. Axı siz 2 semestr... Müəlliməmsə, deməli, uşaqlarımın psixoloji vəziyyəti məni də maraqlandırır. Mən də narahatam. Sən də psixologsunuz. Yaşın, geri çəkilməyin. Mən də 2 semestr... Ona görə çalışaram ki, tək-tək. Tək-tək onları dinləyim. Və onlara faydalı məsləhətlərimlə məsləhət verim onlara nə lazımdırsa, dəstək olum. Yox, əgər bu beşinin bir yerdə nəysə bir problemi varsa, yenə də tək-tək dinləyərək sonradan ümumi bir nəticəyə gələrəm və ondan sonra söhbətimi davam edərəm. Aha, mən onların cavab verim sizin yerinizə. Deməli, ilk növbədə şagirdin bu problemlə mənə müraciət etsə, əlbəttə ki, müəllim biz bilirik ki, həm pedaqoqdur, həm psixoloqdur. Biz özümüz də ali məktəbdə psixologiya dərsləri keçmişik. Niyə? Çünki müəllim üçün bu vacib idi. Mən özüm şagirdlərimin problemi ilə maraqlanaram, hər birini tək-bətək qəbul edərəm, problemlərini öyrənərəm və həlli yolunu taparam. Amma ki... Bu hadisə zamanı mənim şagirdimin hüququ tapdalanıb. Çünki mənim şagirdimi psixoloqdan yardım almaq hüququ var. Və mən şagirdimin həmin hüququnu qorunması üçün psixoloqla özüm danışaram. Özüm danışaram. Nə səbəbə psixoloq mənim şagirdlərimi qəbul etməkdir. Mənim şagirdimin hüququdur. Bəli, siz gedin şagirdimdir. Müdafiə eləməliyiz. Hüququnu müdafiə. Düzdür, özünüzə kömək edirsiniz. Amma həm də onların hüququ tapdalanıb yaxı müəllimə. Aha, bəli. Yaxşı müəllimə. Başqa sinifin şagirdləri, sizin sinifinizin şagirdlərini bullyingə məruz qoymaq istəyirlər. Bəli, belə bir şey başıma gəlir. Bir sinif, o bir sinifi bullyingə məruz qoymaq istəyir. İstər təhsildə, istər fiziki, psixoloji, yəni bu siniflər yola getirilir. Öncə uşaqlarla danışmışam fərdi olaraq. Əgər bütün sinif olaraq mənim sinifimi bullyingə məruz qoyursa, sinif olaraq danışmışam və problemi aradan qaldırmaq üçün psixoloji söhbətlər eləmişəm. Yəni, burada səbəb nədir? Yəni, mehribançılıq yaratmaq istəmişəm ki, aralarında belə bir hadisə baş verməsin. Necə yaratmışsınız? Məsələn, mən xoşlayıram ki, Arzu müəllimə, uşaqlarda vicdan hissi oyadım. Bir də vətənpərvərlik hissini oyadım. Bu hiss olarsa, uşaqlar arasında heç vaxtı belə hadisələr baş vermir. Yəni, söhbət eləmişəm ki, məsələn, biz başqa-başqa ölkənin və yaxud da ki, düşmən ölkələrin vətəndaşları deyilik. Nəyidir belə bir hadisə baş versin? Axı, məktəbə gəlməkdə məqsədimiz bizim dərs oxumaqdır. Nümunəvi olmaqdır. Yəni, pis olmağa nə var ki? Pis olmaq çox asandır. Amma gəlin yaxşı olmağa çalışaq. Yaxşı hərəkətlərimizlə nümunəvi olaq. Gəlin, elə eləyək ki, hər iki sinif məktəbin nümunəvi siniflərindən olsunlar. Və biz öz nəticələrimizlə fəxr eləyək. Nəinki yumruğumuzla bir-birimizi hədələyək və yaxud da ki, bullying eləyək. Bu, yaxşı nəticə verməz. Və düşünün ki, bullyingin nəticələri nə ola bilər? Onun nəticələrini də onlara başa salmışam. Ki, bunun nəticəsi sizin valideynlərinizin məktəbə gəlməsi ola bilər. Bu işə polis qarışa bilər. Yəni, bu mərhələləri onlara başa salandan sonra uşaqlar artıq öz istədikləri nədirsə o pis hərəkət ondan əl çəkiblər. Ay, sən. Müəllimə, əslində, məsələn, sinif-sinifi bullyingə məruz qoyur, bəli, siz düzgün qeyd elədiniz, amma həmin siniflə bu sinifi barışdırmağın bir yolu olmalıdır, müəllimə. Belə deyək də, o sinifi başa saldınız öz yerində. Bu sinifin günahı yox idi, bullyingə məruz qalmışdılar. Amma siz belə deyə bilərsiniz, ya, o sinifin sinif rəhbəri ilə danışa bilərsiniz. Əlbəttə ki, onun da xəbəri olmalıdır, müəllimə, sinifin çünki problemidir. Ondan sonra müəllimlə əl-ələ verib, bu sinifin şagirdi ilə digər sinifin şagirdlərini barışdırmaq lazımdır. Hansısa bir yarışlar keçirtmək olar, hansısa səmimi oyunlar keçirtmək olar ki, bu siniflər arasındakı belə deyək də bir-birinə qarşı nifrət hissi soyuqluğu aradan qaldırır. Yəni, belə deyək də qızdırma strategiyasını siniflər arasında biz tətbiq edəcəyik. Bəli, deməli birinci sinif rəhbəri ilə. Bəli, bəli, onların sinif rəhbərinə də xəbər verməlisiniz ki, əl-ələ verəsiniz, ikiniz bir yerdə həll edəsiniz.
Bildiniz mi? Çünki siz Bəli. öz sinifinizin sinif rəhbərsiniz. Sizin uşaqlarınız sizi yaxşı dinləyəcək. Onların sinif rəhbəri də başqasıdır. Onlar da onu dinləyəcəklər. Aydın mı Məmməd? Bəli. Aha. Bəli. Sonra teşekkür edirəm Məmməd də. Bir siz için de mənə bir situasiya sualı verin. Ürəyinizdə keçirsə bir situasiya sualı. Təsəvvür edin ki, siz mənə bir sual götürürsünüz. Aynur Məmməd. Ürəyiniz istəyən bir sual verə bilərsiniz. Ben teşekkür ederim Arzu Hanım. Çok Sağ olun müəllimə. Sağ olun. Yaxşı. Onda belə deyək. Kimi seçək müəllimlər? Kim danışmaq istəyir? Baxaq. Birazdan öz qrupumuzun da dərsi var. Kimi seçək? Kim danışmaq istəyir? Əl işarəsi gəlsin. Əl işarəsi müəllimlər. Yavər Səmədova var. Vəliyeva Gülarə var. Sonra Səfura Rızayeva var. Kimlər danışmaq? Reyhan Z. Reyhan müəllimə. Reyhan Z yazılır. Tam Arzu müəllimə. Salam müəllimə, hər vaxt öz xeyir olsun. Hər vaxtınız xeyir Arzu müəllimə. Mənim bu dişlərimin müalicəsi ilə bağlı biraz problemləri var. Ona görə ekranı Allah mümkünsə şəfa versin. açmayayım. El yox müəllimə. Sağ olun. Yani, Mən müsahibə kimi istəyirəm. çalışacağım. Həll olunsun. Aha, Ya, bir inşallah. dənə mən təqdimat eləməmişəm. Təqdimatı Buyurun. eləyim Arzu müəllimə. Buyurun. Ama bədahətən müəllimə. Neyse baxıb demək yox. Yox, yazmışam sözün açığı əlimdə var. Arada baxacağım. Yalan nə deyim, amma yaxşı təkrar hər gün eləməyə çalışıram ki, yaddan çıxan bir şeylər olmasın. Eləyin, baxın, Baba. əgər bir hatanız varsa düzəldərəm. Buyurun. Mən Zeynal Reyhan Əli qızı, Laçın rayonunda anadan olmuşam. Orta təhsilimi həmin rayonun 2 saylı orta məktəbində almışam. 1987-92-ci illərdə Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsini bitirib, riyaziyyat müəllimi ixtisasına yiyələnmişəm. 1992-ci ildən Bakı şəhərində yerləşən Laçın rayon 28 saylı tam orta məktəbdə, 2007-ci ildən isə eyni zamanda Bakı Təhsil İdarəsinin nəzdindəki 221 saylı məktəbdə riyaziyyat müəllimi kimi fəaliyyət göstərmişəm. Bütün müəllimlər kimi mən də Təhsil Nazirliyinin keçirdiyi kurikulum, fəal dərs metodu, İKT bacarıqları, və sairə çox kurslarda və təlimlərdə, eyni zamanda İKT bacarıqları kompüter proqramları ilə bağlı özəl kurslarda da iştirak edib çoxlu sayda sertifikatlar almışam. Təhsil Nazirliyinin keçirdiyi son sertifikasiya imtahanına 56 bal almışam. Ulu Öndər Heydər Əliyevin müəllim yeganə şəxsiyyətdir ki, cəmiyyət özünün gələcəyini, uşaqların tərbiyəsini ona etibar edir. Sözlərinin məsuliyyətini həmişə həyatımda, işimdə hiss eləmişəm. Və qarşımda oturan hər bir şagirdin gələcəyin şəxsiyyəti, cəmiyyətin qurucusu olduğunu heç vaxt unutmamışam. Buna görə də dərslərimi şəxsiyyət yönümlü, şagird yönümlü, tələb yönümlü qurmağa, diferensial dərslər qurmağa həmişə çalışmışam. Şagirdlərim üçün Mənim dərslər qururuz biz. Diferensial dərslər yox. Diferensiallığa əməl etməyə çalışmışam. Belə yazmışam da deyəndə biraz. Diferensial təlimə keçməyə, belə deyək bilək də, diferensial təlim. Necə Arzu müəllimə? Diferensial təlim. Necə? Diferensial Aha. təlim. Aha, və yaxud da diferensial Aha. yaxud. Aha. Təlim deyirlər ona dərsi. Olur Arzu müəllimə. Şagirdlərim üçün sevdiyi fənni sevərək öyrədən məsuliyyətli, vicdanlı, demokratik pedaqoq, lazım gəldikdə isə onlara yaxın psixoloq olmağa çalışıram. Azərbaycan bütün universitetləri, kollecləri, peşə məktəbləri ilə yanaşı Türkiyə Respublikası, Rusiya, Amerika, Polşa, Ukrayna və sair ülkələrin universitetlərində oxumuş və hal-hazırda da orada təhsil alan çox sayda şagirdlərim var. 2020-ci il 44 günlük döyüşlərdə şəhid olmuş və qazi olmuş çoxlu şagirdlərim var, amma onların adlarını çəkməyə düzü mən utanıram, çünki mən hesab edirəm ki, oradakı şəhid olmuş generaldan tutmuş hər bir əsgərə, hər bir müəllimə, hər bir həkimə hamısı bizim əzizlərimizdir. Yəni ona görə mən onların hamısının qarşısında baş əyirəm. Eyni zamanda hal-hazırda ordu sıralarında zabit kimi xidmət edən və hal-hazırda da zabit ixtisasına yiyələnən çox sayda şagirdlərim var. Möhtəşəm zəfərimizdən sonra həyat yoldaşımla, o da ehtiyatda olan zabitdir, hal-hazırda təhsil işçisidir.
Təhsil Nazirliyinə və Qarabağ Regional İdarəsinə ərizə ilə müraciət edib, məsuliyyət gördükləri istənilən Qarabağ bölgəsində işləməyə çalışmağa hazır olduğumuzu bildirmişik. Əgər sizin rəyinizlə də müsahibədən keçərsəm, Qarabağda Azərbaycanın yüksək texnologiyalar istehsal edən güclü sənayesi, güclü ordusu, inkişaf etmiş kənd təsərrüfatı, yüksək səviyyəli səhiyyəsi, hər bir məktəbində bütün təhsilatları olan, innovativ təhsilə malik olan, daha güclü dünyada öz sözünü deyən bir dövlətə çevrilməsində iştirak edəcək, qanunların aliliyini qoruyan, milli mədəni dəyərlərə sahib, savadlı, vətənin, millətin sevən şəxsiyyətlər yetişdirmək üçün əlimdən gələni əsirgəməyəcəm. Mənim sonuna qədər dinlədiyiniz üçün təşəkkür edirəm. Amma tələsinin sürətli danışmayın, bəzən sürətli danışmayın. Hə, biraz həyəcan var, arzum alayım. Yavaş-yavaş. Mənim belə yaxşıdır. Sonra, yaxşı mənim, inklüziv təhsil nədir? İnklüziv təhsil həm sağlamlıq cəhətdən, yəni digər uşaqlarla sağlamlıq məhdudiyyəti olan uşaqlar, həm də milliyyətinə, irqinə, cinsiyyətinə görə uşaqlar arasında fərqin qoyulmamasıdır. İnklüziv təlim. Yəni, hər kəs üçün əl çatan olmasıdır təhsilin. Təhsilin hər kəs üçün əl çatan olmasıdır. Yəni, belə deyək, artıq biz o inklüziv təhsildə bilirsiniz də, mənim orada həssas uşaqlar olur, sağlamlıq imkanı məhdud olanlar olur. Onları digər şagirdlərlə, belə deyək də, çox, necə deyimi, onlara diferensial yanaşmaq lazımdır. Rəyi onlara diqqətlə çatdırırıq, həssaslıqla çatdırırıq. Bəs yaxşı mənimlə, hansı şagirdlər risk qrupuna daxil? Risk qrupuna daxil olan hal-hazırda mənim özümün sinifimdə də var. Valideynlərindən birini itirmiş və ya hər ikisini itirmiş, valideynləri ayrılmış olan şagirdlər, qəyyumluqda olan şagirdlər, sonra internatlarda, yəni valideyn tərəfindən tərk edilmiş şagirdlər, bunlar risk qrupuna daxil olan şagirdlərdir. Eyni zamanda həssas şagirdlər bizim şəhid övlaqlarda var. Mənim sinifimdə də var. Bu şəhid övlaqlarda məncə risk qrupuna daxil olan uşaqlardandır. Bəli. Şəhid övlaqları, boşanmış ailənin qazi övlaqları var. Bəli, qazi övlaqları əslində o qədər də yox, amma baxır. Amma onlar o qədər böyük travmalar alır Arzu müəllimə, o qazilər ki, onların, yəni elə gəlir, onların övlaqlarına da həssas yanaşmaq lazımdır. O var. Sonra müəllimə valideynlərdən birini itirmiş şagirdlər, valideyn himayəsindən məhrum olmuş şagirdlər. Məsələn, mən bir hazırlığa bir uşaq gəlmirdi. Əslində çox imkanlı ailənin övladı idi. Lakin valideynlər o övladını, yəni desəm inanmazsınız, özləri baxmırdılar müəllimlər. Təsəvvür edin ki, uşağa nyanka baxır, nyanka. Hətta elə hal olur ki, nyankanın evində yaşayır uşaq. Uşaq ata-ananın evinə həftədə bir dəfə, ayda bir dəfə, iki dəfə gəlir ya, yox. Yəni, o dərəcədə. Ailədə necə var imkanlı ya, yəni. Deyim ki, imkan yox, bir şey yox. Super bir ailədə. Sadəcə ata-ana öz gəzməyində, öz səyahətlərində. Yəni, uşağa baxmaqla ara yoxdur. Uşağın elə bir psixologiyası var idi ki, belə bilirsiniz necə idi? Çox küskün uşaq idi. Qayıtlı uşaq dedi ki, əşəl, uşaq evində mənim nə fərqim var ki, onsuz da mən də atanamı görmürəm də, yəni. Görürsünüz mü, pul hər şey deyil. Bəli, onu başqası saxlayırdı. Çox belə həssas uşaq idi. O qayıtı dedi ki, mənə atam anam sevmir ki, sevsəydilər, mən onların evində yaşayardım. Yəni, o da, sən demə, bu ailənin o bir uşaqları da belə böyüyür. 8-də 9-da oxuyanda bunlar uşağı evə gətirirlər. Balaca vaxtı bunlar evdə uşağa baxmırlar, təsəvvür edin. Yəni, o uşaq artıq risk qrupuna daxil olan bir uşaqdır. Onun, yəni, əlbəttə ki, adaptasiya problemi var idi, özünə qapalı uşaq idi. Uşağı da başa düşmək olar, qardasa. Aha, sonra, yaxşı, müəllimə, sizə sual verim nədən? Deməli, dərs zamanı, bir müəllim yoldaşınız, belə deyək də, qapını döyür və sizdən xahiş edib dərsinizdə əyləşmək istəyir. Necə bir reaksiya verərsiniz? Arzu müəllimə, mənim artıq 32 illik təcrübəm var və mənim üçün yəni, çox sevindirici bir haldır kiminsə gəlməsi, dərsində əyləşməsi. Mən çox rahatlıqla qəbul edirəm.
istəyir valideyn üçün, istəyir müəllimlər üçün, istəyir rəhbərlik üçün. Mənim dərsim özləri də bilir, mən həmişə deyirəm, istənilən vaxt dərsində əyləşə bilərlər. Mən onlara fikir vermədən dərsimi necə keçirəmsə, dərsimi eləcə keçməyə davam edirəm. Mənim çox problem deyil. Yəni ki, destruksiya olmayacaq da. Destruksiya bilirsiniz nədir mənə? Qırılma. 3 saat o müəllimlə salınmasın, hal-əhval tutum söhbəti yox. Sadəcə icazə verirsiniz. Əyləşə bilər, yerinizi təklif edərsiniz, dərsinizi də keçə bilərsiniz. Bəs yaxşı müəllimə, müəllim gəldi, sizin dərsinizdə əyləşdi. Və sizin izahlarınızı səhvlər tutur, müdaxilələr edirsiniz. Nə edərsiniz? Dərs vaxtı eləyirsə bunu, dərs vaxtı eləyirsə mən yəni müəlliməyə aqressiya göstərmədən, sadəcə onun tutduğu səhvlərin nə ilə bağlı olduğunu uşaqlara da izah eləyərəm ki, yəni uşaqlar da anlasın ki, məsələn, müəllimə nəyi nəzərdə tutur, mən onu niyə bu cür izah eləmişəm. Yəni bunu çox məsələn, qısa şəkildə izah eləyərəm, amma dərsdən sonra müəlliməyə də öz iradımı bildirərəm ki, yəni o müəllimə bunları əgər iradı varsa dəftərinə qeyd eləyib, dərsdən sonra bunu mənə bildirməlidir. Uşaqların içində bunu bildirmək hüququ yoxdur. Ay, sağ ol. Yəni etik baxımdan da müəllimə normal deyil, bir müəllim yoldaşı, digər müəllim yoldaşını. Amma ki, mən dünən YouTube-da da bir situasiya sualı verdim. Deməli, əyləşmişsiniz başqa bir müəllimin dərsində və görürsünüz ki, həqiqətən 9-u yazır. Həqiqətən, deməli, nədir onun adı? Həqiqətən də, yəni müəllim konkret dərsdə şagirdlərə səhv öyrədir. Səhv öyrədir. Yəni, əyləşmişdiniz, qonaq getmişdiniz həmin müəllimin dərsinə. Razıyam, etik baxımdan sizin müdaxiləniz doğru deyil. Amma siz görürsünüz ki, şagirdlərə səhv öyrədir. Başdan ayağa səhv öyrədir mövzunu. Nə edərsiniz müəllim? Necə bir müdaxilə edərdiniz? Yenə də, yəni dərsin içərisində şagirdlərin yanında bunu demərəm, heç cür demərəm. O qeydlərimi özüm üçün qeyd eləyərəm dəftərimdə. Dərsdən sonra çıxanda müəlliməyə onun səhvlərini. Xeyr müəllimə, siz düzgün eləmədiniz, siz vicdanlı davranmadınız. Reyhan müəllimə, siz vicdanlı davranmadınız. Deyim niyə? Dərsin içində şagirdlərin yanında müəlliməyə səhvini. Müəllimə, siz fakt görürsünüz ki, yanlış öyrədir. Biri var, bir misalı cüzi səhv olar. İki misalda, bir də var ki, siz artıq görürsünüz ki, konkret dərsə səhv izah edir. Başdan ayağa səhvlərlə izah edir. Müəllimə, siz müəlliməni bir dəqiqə alıq, belə deyək də, sinifdən kənara çəkib, belə deyək də, dəhlizdə səmimi şəkildə bildirə bilərsiniz ki, siz dərsi səhv izah edirsiniz. Yəqin ki, yorğunsunuz, olarmı ki, mən izah edim dərsi? Bunu deyib icazə alıb, müəllimə əgər icazə verərsə dərsini, onun məsələsini, həmin dərsi siz izah edə bilərsiniz. Arzu. Nəyə görə? İndi hansı müəlliməyə onu deyirəm? Orada bir hərəkət var. Yox, indi müəllimə, qayda budur da, qayda budur. Siz öz vicdanınız. Gözünüzün qarşısında cəmaatın balasına səhv öyrədirlər. Necə yəni, siz vicdanınızı hara qoyursunuz? Bu var. Yox, müəllim razı olmasa, artıq sizin o müəllimin dərsini keçməyə hüququnuz yoxdur. Əlbəttə ki, sadəcə öz tövsiyənizi müəllimə bildirə bilərsiniz. Aydın da müəllimə, əgər sizi həmin dərsə nəzarətçiniz göndərmişdirsə, müəllimə, əgər sizi direktor tərəfindən həmin dərsə nəzarətçi kimi göndəriblərsə, məsələn, göndərirlər də, məsələn, filan müəllimin dərsini izləməyə ixtisas müəllimi göndərirlər, olur elə məktəblər. Artıq siz, belə deyək də, vicdanla davranıb, həmin müəllimin dərsdə şagirdlərə yanlış öyrətdiyini rəhbərliyə xəbər verə bilərsiniz. Bilirsiniz də, işdir, vicdanınız isə öz yerində. Yəni, bu mənim kolleqamdır, filan kəsdir. Yəni, sizin təkliflərinizə baxmayaraq, həmin müəllim icazə vermədi. Getdi, yenə də şagirdləri səhv öyrətdi. Deməli, siz gedib artıq rəhbərliyə xəbər edə bilərsiniz ki, həmin müəllim artıq özlərində işləməyə başlasın. Aydındır müəllimə? Aydın da çox sağ olun, təşəkkür edirəm Arzu müəllimə. Bizim övladımız ola bilər, bizim hansısa bir qohum. Nə fərqi var, heç qohumumuz da deyil. Gələcəyin əsgəridir, həkimidir, gələcəyin müəllimidir. Niyə övladlarımızı zəhər deyək ki? Yəni, normalda biz belə etməli idik. Təşəkkür edirəm müəllimə sizə. Başqa kim danışmaq istəyir? Çox sağ olun. Başqa kim danışmaq istəyir? Danışmaq istəyən müəllimə? Arzu müəllimə. Bəli müəllimə. Axşamınız xeyir olsun. Aha. Sizin dediyiniz bu hal mənim başıma gəlmişdi. Aha, nə etdim? Məlumə, gördüm ki, tamamilə səhv gedir. Növbəti hallarda da bu səhvlər yaranacaq.
bir vərəqə yazdım ki, yolu səhv gedirsən, belə olmaz da, yolu budur. Və amma aşağıdan da bir dənə misal yazdım. Dedim ki, müəllimə, icazə verirsiniz, bir dənə də mən misal verim, vərəqə götürdüm ona. Bura bir misal yazmışam, onu lövhəyə yazın, onu işləsin uşaqlar. Vərəqə götürdüm müəllimə, müəllim orada mənim qeydlərimi oxudu. Amma mən yazdığım misalı da lövhəyə yazdım ki, uşaqlar başa düşməsin. Mən ona uşaqlar elə anladı ki, mən həqiqətən də misal ötürmüşəm. Bəli, amma əslində mən ona qaydanı başa, orada qaydanı yazmışdım ki, burada səhv gedir da, belə olmalıdır. Və müəllimə, amma müəllimə vəziyyətdən çıxdı. Yəni sonradan dedi ki, uşaqlar, bunu daha gəlin belə eləyəsək daha dəqiq olar. Elə uşaqları artıq axarına döndərdi. O bəlkə də 6 sinifdə ondan əvvəlki o yazdıqları da yazdığından çıxdı, artıq sonrakını götürdülər. Ay yaxşı. Yəni müəllim öz səhvini başa düşdü və düzəltdi. Görürsünüzmü? Bəli müəllimə, səmimi şəkildə müəllimə vərəqdə də ötürüb fikrinizi bildirə bilərsiniz misal formasında və yaxud da ki, bir dəqiqəlik dəhlizə də çağırıb, məsələn, orada da deyə bilərdiniz. Yəni bu iki versiyadan birini. Baxın, müsahibədə də müəllimlər situasiya sualları bu olur. Bir, özünüzü təqdim etməni üçün də hazırlayın. Bir də icmalı. İcmalı da bilirsiniz də bizim ödənişli qrupumuzda olan müəllimlərə icmalın ən möhtəşəm versiyası yazılacaq. Ən möhtəşəm versiya deyirəm ha müəllimlər. İzahları ilə birgə özünüz də bilirsiniz ki, bizim icmallar həqiqətən çox yaxşı yadda qalandır. Yaxşı, Arzu müəllimə də danışmışdır. Arzu müəllimə, bir az sual verə bilərəm. Buyurun, Arzu müəllimə, bu icmalı biz fiyaşqalarda elektron şəkildə slaytlarla filan özümüz də hazırlayıb ora apara bilərik. Orada ekran görüntüsü filan mümkün deyil elə. Heç ona şərait yoxdur. Heç ona əziyyət çəkməyin canım gözüm. Valla ehtiyac yoxdur. Slaytlar falan. Mən qısa şəkildə mən yazacağım sizin 5 dənə icmalınızı. Bunu istəyirsiniz özünüz ayrı formada mənim üçün uyğun yaza bilərsiniz. Yəni ürəyiniz necə istəsə. Amma mənim borcumdur ki, mən icmalları sizə yazıb verəcəm. Yaxşı mənim. Yox, çox sağ olun. Onu bilirdim Arzu mənim. Amma dedim əlavə də olacaq. Onu götürmək olar mı ya? Orada baxan yoxdur. Orada fləşə baxan yoxdur. Heç bəzən elə olacaq ki, müəllimə heç ola bilər ki, heç icmal soruşmazlar sizdən. Ondan sonra ola bilər ki, 5 icmalın 5-ini də soruşalım. Ona görə də hazırlıqlı getmək lazımdır. Bəzən elə olur ki, icmal vərəqlərini içəri keçirmək olubdur. İcmalı mən sizə 5 dənə ayrı-ayrı PDF-də göndərəcəm. Hətta icazə veriblər, biraz baxa da bilib müəllim. Amma elə halda olur ki, heç ümumiyyətlə icazə veriblər icmala baxmağa və deyiblər danış. Müəllim də ki, siz özünüz də bilirsiniz ki, bizim icmalımız Arzu müəllimə çox rahat icmalıdır. Gördünüz də ibtidailərə necə yazmışam. Sizə də qəşəng bir versiyada yazacağım. 3 mərhələli dərs, meyyarlardır, təlim nəticəsi falan. Hamısını rahat yazacağım və yetərli olacaq. Aydındır mı? Çox sağ olun, mənim. Sağ olun, təşəkkür edirəm. Başqa kim danışmaq istəyir? Danışmaq istəyən yoxdur. Sən yetinləşdirək, çünki saat 9 tamam öz dərsində. Var mı da? Arzu mənim, mən danışmaq istəyirəm, olar mı? Olar mı, mənim, niyə olmasa ki? Buyurun, özünüzü təqdim etmişsiniz mi heç? Yox, etməmişim. Buyurun. Bir də Arzu müəllimə təqdim etmədə evlatlarımız haqqında da danışa bilərik mi? Müəllimə, onlara çox ehtiyac. İlk 3 dəqiqəni ancaq özünüz haqqında danışın. Bir də xahiş edirəm, bax danışanda birinci sinifə getdim, 10-cu, 11-i bitirdim, nə bilim. Yox, onları danışmıram. Sadəcə olaraq yəni evlatlarımın əlaqələri. Görsəz ki, sizi saxlayan yoxdur. Əlavə danışın. Orada onlar, hə, övladlarınızı necə vətənpərvər yetişdirmisiniz? Şagirdlərinizin yəni, uğurlarını danışa bilərsiniz. Əziyyət müəllimi də bunu danışa bilərəm, yoxsa nə təhər? Müəllimə, axı-yaxı, görsəz ki, sizi saxlayan yoxdur, əlavə danışa bilərsiniz. Əlavə. Amma bu müsahibə özünü təlim etmək sizə aid. Başlaya bilərəm mi? Buyurun, müəllimə, peki. Salam, mən Qocayeva Gülşən Səfər qızı 1965-ci ildə Qazax şəhərində Ziyali ailəsində anadan olmuşam. 1982-ci ildə Qazax şəhər Səmətlovun adına orta məktəbi bitirdikdən sonra həmin ili Azərbaycan Neft və Kimya Universitetinin istehsal prosesinin avtomatlaşdırılması fakültəsinə daxil olmuşam. 1987-ci ildə həmin institutu fərqlənmə diplomu ilə bitirmişəm. 1995-ci, 2001-ci illərdə Azərbaycan Aqrar Ekologiya Universitetinin Qazax filialında informatika və hesablama texnikası kafedrasında informatika müəlliməsi işləmişəm. 2000
və 2001-ci ildə Azərbaycan Müəllimlər İnstitutunun Qazax filialında müəllimlərin yenidən ixtisas artırma kursunu bitirərək orta məktəblərdə riyaziyyat və informatika fənni müəllimi ixtisasına yiyələnmişəm. 2001-ci ildən Azərbaycan Ekologiya Universitetinin Qazax filialı bağlandıqdan sonra Azərbaycan Kənd Təsərrüfatı Aqrar Universitetinin Qazax filialında hesablama texnikası kafedrasında müəllim vəzifəsində işləmişəm. 2006-cı ildən Qazax şəhər Mehdi Hüseyn adına internet orta məktəbinə riyaziyyat müəlliməsi vəzifəsinə təyin olunmuşam. Hal-hazırda həmin məktəbdə riyaziyyat və informatika fənnini tədris edirəm. İşlədiyim 29 illik pedaqoji fəaliyyətində Azərbaycan Təhsil və Elm Nazirliyinin müəllimlər üçün təşkil etdiyi müxtəlif təlim kurslarında iştirak edərək sertifikatlar almışam. 2018 və 2016 və 2017-ci ildə müəllimlərin diaqnostik qiymətləndirməsində iştirak edərək riyaziyyat və informatika fənnindən keçmişəm. Hal-hazırda sertifikasiya imtahanından da keçərək 50 bal toplamışam. İşlədiyim müəllim ixtisası ixtisasların içərisində ən mühüm ixtisaslardan biridir. Çünki bizə etibar edilən şagirdlər biz tərəfindən həm biliklə bərabər, eyni zamanda cəmiyyətdə özünü yaxşı mövqe tutması üçün hər cəhətdən tərbiyə olunur. Ona görə də işlədiyim müddət ərzində var gücümlə şagirdlərimin bir cəmiyyətdə həm bilikli bir şəxsiyyət kimi, həm də cəmiyyətdə xidmət edən xalqıma və dövlətimə layiq bir şəxsiyyət kimi yetişdirməsində var gücümlə çalışmışam. Özümün 3 evladım var, hər üçü cəmiyyətə lazımlı səviyyədə ali təhsilli bir şəxsiyyət kimi yetişmişdir. Nəyin çalışacağım ki, işlədiyim illər ərzində də bu ideyamı davam elətdirim. Var gücümlə şagirdlərimə həm şəxsiyyət kimi, həm də bilikli bir insan kimi yetişməsində var gücümlə çalışacağım. Ay, sağ olun. Müəllimə qəşəkdir. Müəllimə zəhmət olmasa deyil. Bax, deyirsiniz ki, şagirdi şəxsiyyət kimi yetişdirərəm. Necə yetişdirəcəksiniz? Bax, riyaziyyat müəllimisiniz. Şəxsiyyət kimi yetişməsində bilir ki, şagirdə biliklə bərabər həyatda özünü idarə etmək bacarığı olmalıdır. Yəni, bundan başqa dövlətə, xalqa xidmət etmək bacarığı olmalıdır. Bilirsiniz, Arzu müəllimə, informatika dərslərində belə bir sual var ki, nəyə görə informasiya toplayıram? Məsəl üçün, orada mən həmişə şagirdlərə informasiyanı nəyə görə insan toplayır sözünü həmişə şagirdlərimə üç formada açıqlayıram. Birincisi, insan bir şəxsiyyət kimi yaxşı yaşamalıdır. İkincisi, insan həmişə insanlara xidmət eləməlidir. Üçüncüsü, bilik toplamalıdır ki, gələcəkdə həm şəxsiyyət kimi yaxşı yaşasın, həm də insanlara xidmət eləsin. Bax, bunu mən həmişə şagirdlərimə bu formada çatdırmağa çalışıram ki, onlar dərk eləsin ki, nəyə görə bilik toplayırlar, nəyə görə informasiya toplayırlar, bu informasiya onlara nəyə lazımdır. Yəni, belə şeylərə görə, yəni, həmişə bunları izah eləməyə çalışmışam. Aha, müəllimə, belə deyək, şagirdi şəxsiyyət kimi yetişdirmək üçün ilk növbədə onları düzgün tərbiyə etmək lazımdır. Valideynlə həm də təmasda olmaq lazımdır. Valideyn şagird müəllim üsbucağını qurmaq lazımdır. Əslində onlara birinci tərbiyəni valideyn verir. Biz müəllimlər həmin tərbiyənin bünövrəsi üstündə nəsə yarada bilirik. Amma əgər elə deməyin, bəzən elə olur ki, elə ailənin övladı, elə gözəl tərbiyə olur ki, müəllimin o qədər böyük rolu olur ki. O söz yox. İnanın ki, müəllimə, mən elə uşaqlar görürəm ki, müəlliminin dediyini ilə getdiyinə görə çörək tapıb. Şəxsən ailəsinin dediyini yəni getsəydi, onlar heç nə də olmayacaqdı. Elə şeylər də var, elə deməyin. Müəllimin rolu böyükdür. Müəllimin rolu böyükdür. Ondan sonra müəllim şagirdi
yüksək ideallara sahib olan şəxsiyyət kimi böyütməlidir. Müəllim özü rol nümunə model olmalıdır. Müəllim çünki vətənpərvər şagird yetişdirməlidir. Bəs şəxsiyyət kimi yetişmək olduqda da idraci, emosional, psixomotor bacarıqları yerində olmalıdır. Həyati bacarıqları formalaşdırmaq lazımdır. Şagirdə öyrətmək lazımdır. Çevik olsun, liderlik qabiliyyəti olsun, təşəbbüskarlıq qabiliyyəti olsun, sosiallığı olsun. Sosiallaşma nədir? Yəni, cəmiyyətin bir üzvü olmalıdır. Cəmiyyətin bir üzvü olmasına çalışmaq lazımdır. Yəni, müəllimin həqiqətən rolu böyükdür. Düzdür, ailəni də. Yəni, bu üç bucağı biz qorumalıyıq. Uşaqları özü dərk edir. 6-cı sinifdən sonra, yəni, məsəl üçün, mənim şagirdlərim olur ki, 6-cı sinifdən sonra ayılıblar ki, bunlar nə eləməlidirlər? Yəni, ona qədər, yəni, onlar, məsəl üçün, şagirdlərim olur ki, deməli, yəni müəllimə bu şeylərə əməl etməli və şagirdi şəxsiyyət kimi yetişdirmək olar. Amma valideynlə kontaktda olanda üçü, yəni şagird, müəllim, valideyn üç bucağı vurulanda o da daha yaxşı effekt verir. Bəli. Yaxşı, müəllimə dərsin mərhələləri haqqında danışın zəhmət olmasa. Dərsin mərhələləri, dərsin üç mərhələsi var. Motivasiya, təlim fəaliyyəti planı və bir də qiymətləndirmə. Motivasiya dərsin başlanğıcında olur və uşaqları həvəsləndirmək üçün qarşıya qoyulan hər hansı bir məsələdir. Yəni, motivasiyanı elə qoymalıyıq ki, uşaqlar həmin motivasiya əsasında dərslə maraqlansınlar, onu öyrənməyə çalışsınlar. Və fəaliyyət... Həvəsləndirmədir, həvəsləndirmək şahidir. Həvəsləndirmə, motivasiya həvəsləndirmədir. Aha, sonra... Deməli, fəaliyyətdə biz uşaqların müzakirələrinə qulaq asa bilərik, həmin mövzu haqqında hər birinin fikrini alıb, sonra ümumi nəticəyə gələ bilərik ki, bu mövzuda biz nəyi öyrənməliyik? Və bu fəaliyyət əsasında da biz axırda həmin şagirdlərinin qiymətləndirməsini təmin etməliyik. Və bu qiymətləndirmədə şagirdlər özü də iştirak edə bilər. Yəni, biz elə eləməliyik ki, şagirdlər özləri də bir-birini qiymətləndirə bilsinlər ki, yəni kim mövzu haqqında daha düzgün izahat verdi. Yəni, bu cürə... qiymətləndirilməsi kimi desək də, mənim bir-birənə qiymətləndirilməsini yox, qiymətləndirilməsidir. Deməli, mənim üç mərhələdən ibarətdir. Motivasiya, fəaliyyətin qısa təsviri. Yəni, fəaliyyətin qısa təsviri odur ki, gəl dərsi qısa şəkildə izah et. Axırda da qiymətləndirilmədir. Yəni, inşallah icmalı ayrıca şey, yəni icma ayrıca icmal günlərimiz olacaq. Həm bir yerdə icmalı yazacaq, həm də izahları sual cavabları. Necə ki, məsələn, müəllimlər özünü təqdim etməni belə deyək də mükəmməlləşdirdik, nə bilim, situasiya suallarını mükəmməlləşdirdiksə, eləcə də digərlərini də o formaya salacaq. Aha, müəllimlər, mən elə gəlir, yetərlidir. İnşallah saat 9-da bizim öz ödənişli qruplarımızın dərsidir. Və YouTube üzərindən də bilirsiniz, əlavələrimiz olduqca saat 10 tamamda qoşulacaq və əlavə çalışacaq ki, ayın 10-una qədər, ən pis halda 12-sinə qədər kurikulumda lazım olan mövzuları bitirək. Lazım olanlar deyirəm, lazımsızlar, lazım deyil bizə. Deyirəm, biz müəllimlərə etdiyiniz bu xidmətinizə görə. Mən əvvəllər sizin qrupunuzda iştirak eləmişəm, amma sonra nəsə alındıra bilmədim. Sonra aprel sınaqlar qrupumuzda da iştirak eləmişəm, yəni o sınaqlardan da istifadə eləmişəm. Yəni, çox-çox təşəkkür edirəm biz müəllimlərə etdiyiniz köməyinizə görə. Yenə də davam eləyəm. Mənə elə gəlir ki, ancaq bizim zonanın insanları belə ürəkli olur hər sahədə. Yox, yəni... elə deməyək, hər zonanın yaxşısı var, hər zonanın yaxşısı var, otağı var, elə deməyək, elə deməyək, dava salmıyor, hər zonanın yaxşısı var. Yox, mən açıq söz deyəm, həqiqi mənada ancaq biz zonanın insanları belə ürəkli olur, maddiyyət cəhətdən fikirləşmədən bu şeyləri eləyir, çünki bəzi müəllimlər var ki, mən onu demirəm, amma ki, onlar ancaq maddiyyəti düşünürlər, amma siz... Heç nə düşünmədən həmişə bizə xidmət edir. Mən çox sağ ol. Valla, təşəkkür edirəm. İnsan yaxşı işləyəndə pul səni özü gəlib tapacaq. Yəni, məsəl üçün, mən bugün də həqiqətən, mən yaxşı işləyirəmsə, özü gəlib tapacaq. Siz özünüz mənə yazırsınız, mənimə icmal lazımdır, falan lazımdır. Görürsünüz mü? Pul özü gəlir. Mən onu axtarmıram ki, o mənə axtarır. Ona görə, hamısı sağ olun. Özü müəllim.
İnsanda səmimiyyət gözəl şeydir. Yəni, səmimi olmaq hər insana məxsus xüsusiyyət deyil. Səmimiyyət olan yerdə hər şey olur. Mən elə gəlir. Vabşı, elə şagirdlər məndə səmimi olanda daha çox istənirik. Yəni, biz şagirdlərdə qarşı səmimi olanda onlar bizi daha çox sevirlər. Nəinki onlar olanda. Ona görə deyirəm. Bizim de müəlliməmiz səmimi müəllimədir, Arzu müəllimə. Biz şagird olaraq da onu çox sevirik. Yəni, sağ olun müəllimə. Şagirdlərimizə də ayrı. Allah razı olsun. Sağ olun. Keçən dəfə kimdaki dərslərimizə də qulaq asıram. Çox çox gözəl izah eləyirsiniz. Asan başa salırsınız. Həqiqətən də mən çox şey öyrənirəm. Var olasın. Düzdür. Keçən dəfə halal olsun sizlərə. Sağ olun. Halal xoşunuz. Keçən dəfə bir müəllimə yazıb şərhlərə YouTube-da ki, kim yatmış, kim oyaq? Kimlər Arzu müəlliməni gecələr dərsinə gəlib? Deyir, həmişə mənə deyirlər ki, gecələr evimizin qonağı. Həqiqətən gecə saat neçədir? Bəli, özdə 12-nin yarısında başlayırdınız dərsi birə qədər. Bəli. Mən də həmişə çox iştirak eləmişəm o dərslərdə. Həmişə düzdür. Aslan parçaları. Ama sonra alındıra bilməmişəm. Bizim Konya deyirlər aslan parçaları. Qeyrətli. Sağ olun. Hə, Sağ olun. Halal olsun. Ananın südü sənə halal olsun qızım. Halal olsun. Arzu müəllimə, təqdimatımda bir problem var mı? Nəyisə azaldı. Olsaydı qüsur tutardım. Yox. Bir az da təmkinli, qəşəng danışsanız heç bir problem yoxdur yəni. Narahat olmayın. Müəllimlər, indi mən gedəcəm. Öz qrupumuzun ödənişli dərsi var. Saat 10 tamamda YouTube-dan kurikulumumuz var. 1 saatlik dərs olacaq. 11-də gedəcəm kəsilən müəllimlərə dəstək olmağa. İmtihana kimlər kəsiliblər, onlara sıfırdan həndəsə keçəcəm. Yəni, saat 10-da kanalımıza gələrsiniz, qrupumuz olacaq. Amma 9-da öz ödənişli qrupumuzun dərsidir. Kim həmin qrupdansa gəlir. Artı müəllimə, bircə xahişim var. Mən bir dəfə özümü qəflətən təqdim elədim, yaxşı eləyənmədim. Dedim, ey, kompüterim zadım da söndü, özümü itirdim. İndi istəyirəm, o yazdığımı əzbəriyəcək yazmışam, iyi özünü təqdim eləməyi. Oxuyum bir zəhmət olmasa. Deyin gəlsin. Sağ olun, çox sağ olun. Mən İskəndər Avukat, mən İskəndər qızı 65-ci ildə Axsafa rayonunun Qarakesəmən kəndində anadan olmuşam. 71-81-ci illərdə həmin kəndin tam orta məktəbini bitirmişəm. 83-cü ildə Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinin hazırlıq şöbəsinə daxil olmuşam. 1989-cu ildə Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini bitirmişəm. Təyinatla Ağstafa rayonunun Qarakesəmən kəndinə müəllim təyin olunmuşam. Ailə vəziyyətimlə əlaqədar olaraq 92-2009-cu ildə Ağstafa Uşaq Yaradıcılıq Mərkəzində dərnək rəhbəri kimi fəaliyyət göstərmişəm. Dərnək rəhbəri kimi işləmişəm. 2009-cu ildən Ağstafa şəhər 1 saylı tam orta məktəbinə öz ixtisasım üzrə riyaziyyat müəllimi olaraq fəaliyyətə başlamışam. Hal-hazırda həmin məktəbdə müəlliməm. Fəaliyyət göstərdiyim illər ərzində vicdanlı, vətənpərvər, demokratik olmağa çalışmışam. Müasir təlim metodlarına yiyələnmiş bu metodları öz dərslərimdə tətbiq etmişəm. İşlədiyim müddətdə Elm və Təhsil Nazirliyinin təşkil etdiyi bir sıra təlimlərdə də ixtisas artırma kurslarında iştirak etmişəm, sertifikatlar almışam. Müəllimlərin diaqnostik qiymətləndirməsi və müəllimlərin sertifikasiya imtahanlarının test mərhələsi zamanı uğur qazanmışam. Fəaliyyətim zamanı ümumtəhsil ümummilli liderimiz Heydər Əliyevin bir kəlamını özümə şüar seçmişəm. Heydər Əliyev demişdi, təhsil millətin gələcəyidir. Mən də gələcək nəsli vətənpərvər, milli dəyərlərimizə hörmət edən şəxsiyyət olaraq yetişdirməyə çalışmışam. Şagirdlərim riyaziyyat ixtisası üzrə olimpiadalarda iştirak etmişdir. Birinci, ikinci, üçüncü mərhələlərin iştirakçısı olmuşdular. Və 9-cu sinifə qədər gəlmiş Qasımova Lalə 5-ci 9-cu sinifə qədər idman növü olan karate üzrə Azərbaycan daxilində bir sıra Məlmə, üzr istəyirəm. Xahiş edirəm. 3 dəqiqə özünüzə aid olmalıdır. Məlmə, siz özünüzü unutun, şagirddən danışırsınız. Məhərim, bu fəaliyyətim üzründə uğurlarımız deyil mi? Məlmə, siz artıq şagirdə keçdiniz. Siz silədiniz onu. Ha, məlmələr, aynı məlmə, sıkırınız var. Məsələn, başqa bir müəllimləri fikir bildirə bilər.
Məsəl üçün, mən orada bir sür gördüm. Müəllim tamam özünü unutdu, ancaq şagirdlərdən danışdı. 3 dəqiqə özünüz olmalısınız. Qısa konkret qeyd edə bilərsiniz. Falan falan şagirdlərin mənim çox bəs edir. O şagirdimin uğuru mənim uğurumdur. Amma ucu siz istər istəməz bilirsiniz necədir? Mən insan psixologiyası şagirddən danışanda mən bir sizinə qədər danışaram özümə nasıl olmadan. Cümlənin başladıqsa bitmək bilməyəcək. 3 dəqiqə Bəli. Mənim. O hissəni qısaldım da, eləcə və salam. Şagirdlərin manifiyatlar başlayıb ediblər. Bəli, bəli. Azərbaycan daxilində də, bəli, idman növü üzrə olan qızıl, gümüş medallar da alıblar öz marağı üçün. Aha, bu qızımın... İndi mənim belə deyək də, siz əslində riyaziyyat müəllimisiniz. Siz ona idman dərsi keçməmisiniz ki, geri gəlsəm. Düzdür, mənim? Riyaziyyat sahəsi olsa olardı. Ay, demək olardı. Ay, sağ ol. Bəli, mənim. Siz onu sizin, yəni, əslində sizin tərbiyə etdiyiniz şagirdlərdə, əgər sizin rəhbərisinizsə, sizin rəhbərliyəm, mənim qızım. Ay, sağ olun, mənim. Sizin bir şagirdlərdə, bəli, o artıq, o da sizin, yəni sizin tərbiyə etdiyiniz şagirdlərdə. Onun rəhbə, yəni belə deyək, sizin şəxsiyyət yetişdirmisiniz. Gözəl bir şeydir, mənim. Belə deyə bilərsiniz, mən şagirdlərimi şəxsiyyət kimi yetişdirirəm. Nümunə olaraq, məsələn, şagirdlərimin uğuru ilə hər zaman sevinmişəm. Qısa, mənim, siz artıq getdiniz şagirdin az qalırdınız həyatını danışasınız. Yəni, belə şey olmasın. Həqiqətən, mənim adım danışdıqca danışmaq istəyirik. Yəni, insan özündən adım. Məsələn, mən bir şagirdimə danış desəm, istər-istəməz psixologiyada da başlayıb danışacağım, dayanmayacağım. Yəni, şagirdin Müəllimləri susturmaq mümkün deyil. Biz öyrəşmişik çənəmiz işdə. Ya, mənim. Bizim maraqlısı nədir? Fatman Səmərimə. Həmişə riyazət müəllimlərdir. Yox, bizim darmadan aramız yoxdur. Bu müsahibədən sonra mən riyazət müəllimlərini dayandıra bilmirəm. Müəllimə. Bu statı da öz nümunəmizdən götürmüşəm. Ona görə bunu belə açıq yazmışam. Yoxsa bu Saxtı, bunu nümunənizdən götürmüşəm mən sizin. Hayır, müəllimə, bir də bizim nümunədə az idi. Adcana, Adcana. Bizim bir riyazət müəllimimiz var. Misalın, hanı yazdır, gördü, qadır, bax, Adcana mən də gözləyir. Arzu müəllimə, bir şey var, bax, gerek bunu biraz iki surətdə deyəsən. Bəli, İki. Mənim, bir də səbəb bir də təfsir. Üç dəqiqə özünüz aid olsun. Gördü, sizi dayandıran yoxdur. Belə deyəcək, siz də onun üçün şagirdlərin uğurlarına danışın. Özləri bizim deyəcəklər, gəlinlərinlə gedin, heç icmal da soruşmayacaqlar. İnanın Allaha. Oğlum mənimə, keçən il bəzilərindən heç çoxundan icmal soruşmayıqlar. Heç, mənim, heç. Özləri təqdim Fatma Səhəmə, mən keçən illəri icmalı, şey, qoğalı nağlı kimi paylanmışlar. Kim yolda gəlirdi, mənim icmallarımı bir-bir veriblər, bir o birinə. Mənim o da bir başlıcarlığı da atacağını ki, sizin o nə tərdim icmanınızdan faydalanıblar. Hamı bir sağ ol, sağ ol, bir-birinə deyilsə, onun bir ucu da sizə gəlir çıxır. Valla, çox sağ olun. Var olun ki, bu şansı bizə veribsiz. Allah sizə kömək olsun. Sağ olun, mənim. Canınız sağ olun. Min şükür, mənim. Hə, bağına da belə deyərəm ki, mən müəllimlik sənətimlə fəxr edirəm. Biz bunu əzbərləyəcəm, mükəmməl əzbərləməliyəm. Nə necə deyirsiniz, elə də eləməliyəm. Hayır, mənim, yəni əzbərləməyin, təbii danışın. Yox, heç danışanda da təbii çıxardan, heç olmuyor. Mənim, bir də müsahibəyə gedəndə, axıda deyəcəm də, siz heç vaxt qapının ağzında birinci durmayın. Qoy, birincilər getsin, sonra siz girərsiniz. Görün, çıxandan əsrlər, avra ilə çıxırlar. Gördünüz, bilmədiyiniz sual var, tez zəng edirsiniz mənə, kömək edəcəm, daxil olarsınız. Yəni, keçən eləmişlər. Daha bizdə bir müəllim var idi. Hələ, adı nə idi? Bizi kişi müəllimi verir, bax. Az müəllimə deyir, getdim deyir, maşın içində oturdum deyir, gizləndim. Qızda gedməli idi, deyir ki, gördüm, oradan çıxırlar deyir, düşdüm maşından, sualları soruşdum. Deyə gördüm, hər şey edin, bir günəyində qrupa axmışdı, sağdan tez cavab verdi, müəllim girdi. Necə bad yığmışlar da, 36 mənə yığmışdı. İndi o həmcə o yəni. Arzu müəllimə, özür istəyirəm. Birinci çağırsalar, gecikmək olarmı ki, birinci girməyəsən sonra görəsən? Mənim, 3 dəqiqə ilə heç nə olmur, ona heç də fikir vermirlər, narahat olmayın. Daha yarım saat 40 dəqiqə gizləndir. Yəni, özləri çağırırlar mı, Arzu müəllimə? Müəllimə, biz bilmədik, müəllimlər hamısı yığışır qapının ağzına, məktəblərdə falan olur da. Bilməyən müəllim həyatından durur qabağa, deyir, ay Allah, 9-dur gecişərəm, məni kəsərlər.
Girir qabağa, birinci o girir. Çıxanda çöldəkilər onu tuturlar, soruşurlar ki, nə dedilər, nə tər oldu. Sualları hamı bilir də. Həmin gündə bütün seansa eyni sual düşür. Yəni, bu Düzdür. müsahibə götürənə başqa sual, ona başqa sual, buna başqa sual. Situasiya Ha, içeridekilerin de biraz asarlı. sualı hamı üçün eyni olar. Elə olmasa müəllimə dava qırğın düşər. Yəni, biri deyər mənə çətin salınıb, biri deyər mənə asan salınıb. Ona görə situasiya sualı hamı üçün eyni olur. Heç yox, Geçen ödev olmuştu. Geçen ödev olmuştu. Yəni, belədir qayda. Yəni, yaxşı olacaq inşallah. Demək, olan biz qalaq ən axırda, yəni orada saatla, vaxtla deyilsə, ən axırda qalaq elə Yox, ay müəllimə Mərmə, daha o qədər də yox da. Sualları öyrənib girədim. Yox, 5 dəqiqə, 3 dəqiqə da. İndi mən dedi, daha demirəm ki, səhərə qədər olacaqdır. Əmmi Sonra yox, belə şey eləmir. Yəni, 1-2 dəqiqə dedim. Olandan da olarıq, eləmi? Bəlkə bir keçsin. Yoxundan da olarıq, bəli. Bir çüş şey. Təqdimat eləyən kimi yola salacaqlar da, yorulacaqlar, sual verməyəcəklər. Günortaya yorulurlar. Həqiqətən elə, günortaya yorulurlar. Amma yenə də mən deyirəm, bəli. Bir təqdimat, mən demişəm də, riyaziyyat müəllimləri bu illər o qədər çox danışmalıdır ki, şu oradakılar yorulmazdılar. Həqiqətən biz görürlər ki, müəllim, bizim bir müəlliməmiz var idi. İnanın müəllimə, o qədər özünü gözəl, bizim bir qrupda da var da. İnanın müəllimə deyiblər ki, təşəkkür edirik, gedə bilərsiniz. Çox, 40 balın 40-ını da vermişlər o müəllimə. İddia etsiniz müəllimə. Halal. Halal olsun. Müsahibədə müəllimə yazıb ki, müsahibədə kəsirlər mi? Bəli, Mehriban müəllimə. Mehriban müəllimə, kimi kəsirlər mi sizə deyib? Bax, həqiqətən ciddi deyəcəm. Bax, müəllimə sual deyib, mən müəllim deyib, bu nədir, mən nədə yaxsam? Belə nə deməkdir? Həqiqətən olub belə bir şey. Yəni belə reaksiya verən müəllimələr də var, arzu müəllimlər. Var, var. Həqiqətən var. Bax, onu mən deyim sizə, amma deməyəcəm şimdi. Elə bir reaksiya ilə gəlib, keçən illər olmuşdu. Aha, elə bir reaksiya verib, sonra nəsə sual verəndə bəli yerinə yox, hə, olmaz. Yox, hə, nədir? Ay, müəllimə, bu boyda təbliğat olunur. Nujel bunu... Müəllimə, o müəllimlərin çoxu, mən sizə deyim də, qoşulmurlar təlimlərə. Çoxu elə bilir ki, əşi, müsahibə də gedib danışacağım. Amma elə deyil. Həqiqətən elə deyil. Təlimlərdə nə qədər şeylər öyrənirsiniz. Baxmayın, diqqətli olursunuz. Elə sıfə deyil, əşi, özüm hazırlaşıb gedəcəm. Məsələn, icmal, miqdə elədir, Mehriban müəllimə, miqdə qəsdən kəsirlər. Deyim niyə, Mehriban müəllimə? Çünki bir yerə 15 adam sənət verir. Məcburdurlar bir-bizi kəssinlər də. O da baxırlar da, seçirlər, seçirlər. Adətən fikir verirsinizmi? Miqdən keçən müəllimlər orta yaşlı müəllimlər olur. 30-30-u keçənlər. Artıq peşəkar, daha peşəkarı seçirlər. Yəni, universiteti bitirsin, 21 yaşında miqdən keçib işləyən müəllimlər çox azdır. Çox azdır, çünki onların təcrübəsi yoxdur deyə, onları Əminə, yox seçirlər. Bəli, gözləyir. Biri bizim tanışımızdır. 3 ildik eyni kitab, eyni müəllim, eyni təlimi keçir ki, gedin biraz malımı artırım. Aysa, olur. Bir də müəllimə, müsahibədə onlar biz neynirlər? Elə bir ki, göndərirlər ki, get kursda zatda işlər, biraz təkmilləş, sonra gələrsən. Keçən, neçən, 2 il bundan qalaq bir müəlliməmizi 86 bal yığmışdır riyaziyyatdan. 2 il ya 1 il, kəsdilər. Bizi niyə kəsdilər? Hə, kəsdilər, çox da savaşlı müəllimə idi. İndi mən sizə deyim də, çox savaşlı müəllimə idi, başı bağlı müəllimə idi. Amma heç də yaxşı insan deyildi. Vredi, dəhşət vredi. İnsandan adam müsbət enerji alınırdı. Ancaq mənfi ağır alırsan. Deməli, orada ona sual veriblər, qayıdıb belə deyək də, müəllimə, elə riyaziyyatı yaradan kimi danışır. Sən kimsin sən riyaziyyatı yaradan? Nə olsun, 86 bal yığmısan, 100 yığmamısan ki, düzdür. Təkəbbür var idi, müəllimə. Ay, sağ ol, heç kim 100% deyil. Mənəm deyən müəllim, mən heç vaxt bilirsiniz də, yəni YouTube-a da mən həmişə bədahətən girmişəm, ilişmişəm də, özüm ilişəndə də görmüşəm, yəni bu gələn dəfə baxarıq. Yəni, çünki riyaziyyat budur, ilişə bilərsən. Mümkün deyilsən. Riyaziyyatdır müəllim. Bəli, bəs riyaziyyat müəllim. İndi onda gedib 59 bal yığmışam. Yəni, çox üzr istəyirəm, böyük-böyük danışmayın, ha, qətiyyən. Bu balımla sevinirəm, 59 bal yığmışam. Və arzu edərdim ki, hər kəs bu balı da yıxsın, özlərində çalışsın. Yəni, səmimi, yəni orada o müəllimə belə deyək daha, həm antipatiya yaradırdı o müəllimin siması adamda, həm onun danışığından artıq trigonometriyadan sual verib cavab verib, qayıdıb çaşdırıblar, qəsdən çaşdırırlar, qayıdıb deyir ki, necə yəni? F,
Frances müəllimdən təlim almışam. Mən belə hazırlaşmışam. Onlar deyir ki, Frances müəllim, deyək, kəsdilər. Kəsmişdilər. Təsəvvür edin. Artıq 3-cü ilində o adam qəbul oldu. O da niyə? Özü başladı özünü təkmilləşdirməyə. Nə mənada? Özünü müsahibədə aparmağa. Sadələşdirdi. Amma onu bəli. Təkəbəkəbəkəbəkəbə keçdiyin. 2 il kəsdilər. 2 il kəsdilər. Yaxşı bal toplamasına baxmayaraq 2 il falan onu kəsdilər. O artıq Arzu müəllimə bilirsiniz, o insanın xasiyyətidir, o heç vaxt dəyişməyəcək ki. Dəyişməyəcək. Mən elə müəllimlərdən heç şagird də öyrənə bilməyəcək. Mən sizə deyim, elə insanlardan. Bəli. Düz deyim, müəllimdə qalbasa sərtlik olmalıdır, qaydaları olmalıdır, amma yerində. Şagirdə qarşı aşırı tənqidkar olurlar onlar. Çox həmişə azarlamağa, təhqir eləməyə qədər də gedir bəzən şagirdə. O da şagirdi həm fənnindən soyudur, həm də özündən soyudur. Aynur müəllimə, burada indi biz bunu əzbəriyib deyirik ki, ay beləyik, ay eləyik, güya neyinirik. Vallahi elə müəllimlərim var, dili burada ya, bunu deyirik. Fatmanizə müəllim, vallahi mən eləyəm, qurban sənə, mən eləyəm. Uşaqlarla o qədər belə səmimi rəftara eləyirəm ki, onlar məndən, bilirsiniz necə, hərdən uşaqlara bilirsiniz nədir, Arzu müəllimə. Mən özüm bilə-bilə rövfədə səhv eləyəcəm. Kim o səhvimi tutacaq? Görüm kim diqqətlidir. Bəli, bəli. Görüm kim diqqətlidir mənə qarşı. O uşaqlar o səhvi tutanda o qədər sevinirlər, o qədər sevinirlər abi. Yəni müəllim də səhv edə bilər. Məntiqindən yanaşıram onlara. Və bir də o qədər belə mənim dərsimdə o qədər sərbəst olurlar ki, Arzu müəllimə uşaqlar. Bilirsiniz, mən sizə bir şey danışım. Mənim sinifimdə bir şagirdim var. Var idi. Artıq o konservatoriyadadır. Məmməd Bağırzadə var. Çox hörmətli. Müğənnimiz onun həvəsi idi. O uşaq deyirdi ki, mənə yeganə dərsdi ki, mən özümə o qədər sərbəst hiss eləyirəm ki, həm də çox məsuliyyətli və necə deyim, onun uğurları da bol oldu bunun sayəsində. Baxın, o pəncərənin kənarında dururdu. Mən ona icazə verirdim. Mən orada yazmaq istəyirəm. Pəncərə açıq olur. Mənim var elə şagird, naturalist təfəkkürüm var. Yəqin o tələbə də baxır, havaya baxır. Var, var. Mən bir şagirdim var idi, müəllimə, məndə də olubdu. Deyirdi müəllimə, onlar mən gəzim şeydi. Yəni dura bilmirəm bir yerdə. Həqiqətən. Yəni o ucu bir də çox savaddır. Mən icazə verirdim onlara. İnanırsınız? Həmişə deyirlər ki, elə bil ki, xarici ölkədəyik biz, Azərbaycanda deyilik. Yəni, bu qədər sərbət. Bəli, elə olanda şagird daha yaxşı öyrənir. Hansısa ölkədə əslində elədir, şagird sərbəst, xalçanın üstündə də yazanlar var. Nə bilim, bir dildə, bir küncdə. Əslində o daha yaxşıdır. Şagirdə necə rahatsa, elə şərait. Sadəcə bizim ölkədə... Olimpiyadada bilirsiniz, necə çox uğurlarım olurdu o bu sayədə. Uşaqlar məndən dərslərini də bölüşürdülər, Arzu müəllimə. Çoxlarının problemlərini bilirdim. Yəni, çalışırdım, köməyim. Ama bilirdilər də ki, onlar məndən. Bəli, empatiyası yaratmışsınız ona görə. Sizə güvənirəm. Bəli, bəli. Yaxşı, müəllimlər, təşəkkür edirəm sizə. Mən gedirəm o biri dərsimizə. İnşallah o biri dərsimizə. Çox sağ olun. Sizə də uğurlar, Arzu müəllimə.